Salam hər kəsə. Bu gün mən 7-ci sinif dərsliyinin ingilis dili, yəni dərsliyinin bölmə 3-ün lüğətinin və qaydalarının izahına edəcəm. İzahlar edəcəm. Gəlin baxaq burada. Unique sözünə unique qeyri-adi deməkdir. İzahı belədir: an unusual or special, qeyri-adi yaxud xüsusi deməkdir. Exhibition sərgidir. People go to and look at artworks and or other interesting things. İnsanlar gedirlər hansı ki, e, incə sənətə, içmə incə sənətə yaxud digər maraqlı şeylərə nümayişinə baxdılar. Deməli, e, sərgi nədir? Maraqlı şeylərin, ictimai incə sənətinin nümayişi. Waking hours oyanma saatı, yəni oyanma saatı. The hours when you don't sleep are awake and are wake. Bu e, siz yatmadığınız oyan olduğu saatlar və oyaq olduğu saatlar waking hours adlandırılır. Yəni oyaq saatlar, oyanma saatları adlandırılır. Extraordinary isə extraordinary qeyri-adi deməkdir. An usual, çox qeyri-adi, special or strange. Yəni çox qeyri-adi, xüsusi, qəribə olan şeyləri extraordinary adlandırırıq. Baxaq bubura səhifəyə, növbəti səhifədə. Səhifə 44-dür, da. 44-də sözlərin Buradakı sözlərinin də izahına baxaq. Give up el çəkməkdir. Just to stop trying to do something usually because it is too difficult. Hansikidir? Etməyə adət etdiyiniz şeyi dayandırırsınız və çünki o dərs çox çətin olur. Çox çətin olan şeyi dayandırırsınızsa, deməli bu nə adlanır? Give up. Yəni el çəkmək mənasındadır. Wake on something. Wake on something üzerində nəsə üzərində işləmək deməyidi. Samsung something, e, Samsungun qısa formasıdır. S T H Samsungun qısa formasıdır. Demə nə isə üzərində işləmək nədir? Do spend time on the something and make it better. Dir e, daha çox vaxt ayırırsan nəyəsə, üzərində işləyirsən və daha yaxşı etmək üçün. Demə nə isə daha yaxşı etmək üçün onun üzərində çox vaxt sərf etmək nədir? Work on Yəni vocabulary-nin açıqlaması idi bu. Look forward to səbirsizliklə gözləməkdir. To do, to doing something, nə isə səbirsizliklə sonucun gözləmək. To feel happy because something good is going to happen soon. Özünü daha yaxşı, nə edəsə, özünü daha yaxşı, xüs, ə, xüs, ə, demək, xoşbəxt hiss edirsən, çünki sonu yaxşı olacağını ümid eləyirsən. Onda o şeyə də özünü xoşbəxt hiss edirsən. Yəni sonucun Səbi səziliklə gözləsən. Make it öhdəsindən gəlmək idi. To be very successful çox uğurlu olmaq izahıdı bunun. Put, of, put off tut something of təxirə salmaqdır, yəni nə isə təxirə salmaq. Put say put something at a later time. Sonrakı vaxtda nə isə etməyə qərarlaşdırmaq, qərar, e, qərar almaq demək idi. Izahı to find something out nə isə bir şey haqqında e, nə isə tapmaq demək idi. Bunu nə isə tapmaq İzah isə get information about something or to learn a fact or piece of information for the first time. Deməli bu ə, məlumat nəsa haqqında məlumat əldə etmək deməkdir yaxud da yaxud da ilk dəfə məlumat əldə, əldə etdiyin məlumatı öyrənmək deməkdir. Bir faktı yaxud da a piece of information biraz məlumat öyrənmək deməkdir believe in something somebody kiməsə inanmaqdır. Believe-dən sonra vəzlik gəlirsə, inişdəmir amma believe you. Believe me, mənə inan. Məsəl orada in sözanı işlənməyəcək. Çünki əvəzlikdir. Believe in somebody kiməsə inanmaq. Amma əvəzlik olmadıqda in sözanı işlənəcək. To be sure that someone can do something very well. Əmin olmaq, kiməsə əmin olmaq. Yəni nə isə yaxşı edəcəyinə, yaxşı edə biləcəyinə əmin olmaq. To take up something bir şey etməyə başlamaqdır. Nə isə etməyə başlamaq, to begin to do something, başlamaq. Nə isə etməyə başlamaq mənasındadır. Növbəti səhifələrə də baxaq. Qaydalar var. 46-cı səhifəyə baxaq. Bu past continuous tense-mdir, keçmiş davmecidir. Keçmişdə baş verir, deyibranda davam etməkdə olduğunu bildirir. Keçmiş davmeci özü to-nun keçmiş zaman forması was, were və, və felin sonuna -ing artırmaqla düzəlir. I-da, he-də, she-də, it-də was, was, We the, the were istənəcək. Tədiki kimi tərcümə olunur. Məsələn, I was watching TV. Mən televizora baxırdım. Məsələn, nümunə göstərməyə yolar. Orda göstərilir was notun qısa forması inkardan wasn'tdır. Orda o düşür, n-dan sonra apostrof qoyulur. Were notun da qısa forması wasn'tdır. Qısa formasıdır bunlar. Sonra burada baxaq. Sual formasında, sual formasında biz necə olur? Sual formasında sualda voz və mübtədadan əvvələ keçir, amma xüsusi sual cümləsində xüsusi sual e, sözləri ilə başlandığına görə, məsələn, How are you traveling? Siz necə səyahət ed edirsiniz? Burada sual söz, köməkçi fel, mübtəda, sonra xəbər gəlir. Sonra orada aşağıda verilib ki, not skate var və use past continuous form to describes how something happened in the past. Keçmiş davamicini biz necə istifadə edirik? Keçmişdə demə hərəkətin necə baş verdiyini təsvir etmək istəyiriksə, o zaman keçmiş e, davamici dən istifadə eləyəcük. To set the scene in stories nədir? Yəni ki, hekayələrdə səhnə qurarkən biz keçmiş davamediciyə aid cümlələrdən də istifadə edirik. B variantında deyir ki, we use past continuous tense form to show that something was happening at some point in the in the past. Yəni keçmişdə, keçmiş davamediciyə biz keçmişdə ə, baş verən bəzi məqamları some point in the past məqamları göstərmək üçün describe də deməli necə baş verdiyini təsvir edirik. Bir də ki keçmişdə bəzi məqamların baş verdiyini göstərmək üçün istifadə edirik. Sonra növbəti səhifədə yenə də keçmiş davamedicisi səhifə 48-ə keçmiş davamedicilərin ardı var. Baxaq burada da when-n while-n işlənmə formalarına baxırıq. A variantında deyir ki, to describe parallel actions, paralel hərəkətləri təsvir etmək üçün dependent clause aslı main clause əsas cümlədir. When I was knitting the arms, Nigar was filling the legs with cotton. Both action happen at the same time. Deyir ki, hər iki hərəkət eyni vaxtda baş verir. Paralel yəni baş verir də. Depend aslı oldu, main əsas oldu. Cümlə özü mürəkkəb cümlədir, çünki iki nöqtədə iki xəbər var. Ona görə mürəkkəb cümlədir. Hər iki tərəfində deyir mən ə, qollarını tox, toxuyanda nigarda neyirdi? Pambuqlu qıçlarını doldururdu. Burda hərəkət hərəkət eyni zamanda baş verib, eyni vaxtda da davam eləyir bu variantna baxırıq. Bədi deyir ki, to describe uh, interrupt action. Buna deyirəm çək hərəkətlər təsvir etmək. Main clause, yəni əsası depend aslıdır. Aslı tərəfdə past simple-dır, keçmiş girməyən zamandır. Əsas tərəfdə isə past continuous, keçmiş davamlicidir. Start early-ə daha erkəndir, yahərgən başlayır. Long action daha uzun davam edir. Longə daha uzundur dependent uh, clause is a past simple base short action like so hareketdə interrupt the long action e, hərəkəti bölür burda sanki we all were the working when that interrupt the room with a box deyir ki atam içəri girərkən qutu ilə çərkələrkən biz hələ işləyirdi yəni bizim hərəkətimiz hələ davam elirdi ondan qabaq başlamışdı sonra da davam elirdi dependent clause aşağıda dependent clause aslıdır past continues ee keçmiş zamanı işlənir. Main clause əsas tərəfdə past simple keçmiş zaman. Baxaq burada advent clause-a, yəni asıl tərəfdə started early-ə daha erkən başlayır longer action, daha uzun hərəkət davam edir. Bu past continuous-dur. Amma main clause-a, yəni əsas ə, tərəfdə past simple keçmiş zaman işlənir. Orda short action-da qısa hərəkət olur and interrupt in the longer action və ə, daha uzun hərəkətləri bölür sanki. Məsələn, when wild river we barking that entered the room with a box. Dir biz işləyərkən, yəni when the wilda dərişdənə bilər cümlənin əvvəlində burada gələndə və ata deyir, qutu ilə otağa daxıldı. Atanın otağa daxil olması ani hərəkətdir. Ona görə biz onu götürdük, keçmiş qeyri-müəyyən zamanda. Amma biz işləyirdi, yəni ata gələndə biz əvvəlcədən işləyirdik, atadan qabaq da işləyirdik, gələndə də davam eləyirdik. Aşağıda nə notsu var? Qeyd var. We can write when And while clause at the beginning or in the middle of the sentence if we write them at the beginning we put commas before the main clause burada deyir ki biz when while we'll cümlənin ortasında başlağında da yaza bilərik və başlağında yazarsaqsa deyir if we write them at the beginning we put commas biz virg qoyuruq main clause əsas cümlədən əvvəl virg qoyuruq məsəl aşağıdakı nümunəyə baxaq When I was watching TV, my brother Andy was sleeping. Məndir televizora baxanda mənim qardaşım Andy yatırdı. Burda vergül qoyulub çünki bu ay cümlənin əvvəlində gəlib. Andy was sleeping while I was watching TV. Amma deyir, burda baxın cümlənin ortasında gələndə cümlənin amma ortasında gələndə vergül qoyulmayacaq. Amma əvvəlində gələndə vergül qoyulur. Sonra növbəti səhifəyə baxaq, görək nə qaldı burada. Növbəti səhifədə 52-ci səhifədir. Burada writing process-i, yazı prosesi. Pre-write ön yazıdır. Brainstorm beyin həmləssidir. Brainfuck notası outline icmaldır. Draft qaralamadır. Revising-dən nəzərdən keçir, edit redaktə etməkdir, publish nəşr etməkdir. Sync up as many ideas as you can and write them. Bacardan qədər fikirlər və onları yaz. You can make a word web. So, Şəbəkə, deməli söz şəbəkəsi yarada bilərsiniz. Don't worry about grammar or spelling mistakes. Qrammatika və orfoqrafik səhvlərdən narahat olmayın. Outline icmalda bəs nədir? Bunlar beyin həmləsinə aiddir. Organize your ideas, fikirlərinizi organize, deməli fikirlərinizi təşkil edin. Organize fikirlərinizi təşkil edin, yaradın. Decide what goes in the topic body and closing sentences. Mövzu, əsas və nəticədən getdiyin qərarı, nəticəyə görə getdiyiniz qərarı verin. Yəni nəə gəldiyinizi deyin. Bura qədər növbəti bölmədə görüşərik inşallah.